Yunis Səfərov acılıq aksiyasına başlayıb. Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevə qarşı sui-qəsddə ittiham olunan Yunis Səfərov və daha 11 nəfərin cinayət işi üzrə məhkəmə araşdırması apellyasiya instansiyasında davam edir. Müsavata istinadla xəbər verir ki, Bakı Apellyasiya Məhkəməsində hakim Mirzəli Abbasovun sədrliyi ilə keçirilən prosesdə Yunis Səfərovun vəkili vəsadət verərək müvəkkili barəsində verilmiş ittihamların 29.120.1-ci maddəyə tövsif olunmasını istəyib. Səfərov ona və digərlərinə mütəşəkkil dəstə halında birləşmə ittihamı verilməsinə görə bu ayın 23-dən etibarən acılıq aksiyasına başlayıb. Cinayət işi üzrə digər təqsirləndirilən şəxslər və onların vəkilləri də birinci instansiya məhkəməsinin hökmünün ləğv edilməsini və müdafiə etdikləri şəxslərə bəraət verilməsini xahiş ediblər. İttihama görə Yunis Səfərov və daha 11 nəfərə qarşı qəsdən adam öldürməyə cəhd, terror, qanunsuz silah daşıma da daxil olmaqla 30-a yaxın maddə ilə ham irəli sürülüb. Təqsirləndirilən şəxslərdən ikisi tutularkən polislərə müqavimət göstərildiyi üçün öldürülüb. Onların ailə üzvləri məhkəmədə hüquqi varis qismində iştirak edib. Qeyd edək ki, həbs edilənlərdən yalnız Yunis Səfərov özünü qismən təqsirli bilərək deyir ki, Elmar Vəliyevin Gəncə cəmaatına göstərdiyi pis münasibətə görə onu öldürmək istəyib. Digər şəxslər isə özlərini təqsirli bilmirlər. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmünə əsasən Yunis Səfərov ömürlük azadlıqdan məhrum edilib. Digər təqsirləndirilən şəxslərdən Mahir Əzizov, Rasim Mustafayev və Akif Əliyevə 20, Firudin Zeynalov, Vüqar Məmmədov və Hamlet Abdullayev, Ceyhun Salahova 19, Cəfər Zalov və Ceyhun Qurbanova isə 18 il azadlıqdan məhrum etmə cəzası verilib. Məhkəmədə bu işdə təqsirləndirilən şəxslər arasında 2 nəfər var ki, onlar hüquq mühafizə orqanları əməkdaşları tərəfindən saxlanılarkən öldürülüb. Həmin şəxslər Anar Baxırov və Ağa Sərxanidir. Məhkəmə onlara öldüklərinə görə cəza təyin etməyib.